İdarəçi cərməyi yazdırmaqla yanaşı, onu yeməkdən də məhrum elədi. Mənim idarəçim bir tənə ki, mən sənə yemək verməyəcəm. Fermatçıların arasına yeni xanım iştirakçı qatıldı. Onun idarəçilikdən sui-istifadə etdiyini görən Frəngiz də Murada qarşı çıxdı. Amma 12 nəfərin başının ağası deyilsin, yemək yaradacaq. Qızlara qarşı qruplaşan oğlanların mələkdən sonra yeni hədəfləri səbinədir. Bütün bunlar axşam 9-da, ARB-də.